Salam, valideynlərin çoxsaylı istəklərini nəzərə alaraq, riyaziyyatı da izah edərək yerləşdirməyə qərar verdim. Əvvəlki mövzularda çalışacağım vaxt olduqda izah edib, kanala yerləşdirim. Lakin bugün hal-hazırda 9 və 10 ədədlərini izah edəcəm. Bəli, bizim bugünkü açar sözlərimiz 9-10-dur. Baxaq ki, sayaq daha doğrusu, burada neçə kubik var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Burada 9 kubik var. Həmçinin uşaqlar çalışsınlar ki, 9-u həm rəqəmlə göstərə bilsinlər, həm də sözlə oxuya bilsinlər. Məsələn, D, O, Q, Dok, Q, U, Z, Quz. Dok, Quz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Burada isə 10 kubik var və uşaqlar 10 ədədini sözlə də oxumağı bacarmalıdırlar. 10, 10, həmçinin 9-u bu şəkildə rəqəmlə yazırıq, 10 isə bu şəkildə yazılır, 1 və 0-dan istifadə edərək. İndi isə gəlin aşağıdakı təsvirə baxaq. Gəlin burada müxtəlif verilən varlıqları sayaq. Görək neçə çiçək var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Əziz valideynlər, ola bilər ki, uşaqlar sayarkən gülün birini qaçırsınlar, diqqətdən yayındırsınlar. Ona görə də çalışın, uşaqlar sayarkən ardıcıl şəkildə ya aşağıdan yuxarıya gedərək, ya 3-3 şəklində bu şəkildə saysınlar və ya karandaşla saydıqca gülün üzərinə nöqtə qoysunlar ki, bu zaman onlar sayı qarışdırmasınlar. Gördüyümüz kimi burada 10 gül var. Bəli, 10, 1 və 0 rəqəmlərinin köməyi ilə yazılır. Gəlin, indi isə sayaq ki, bu güllərdən, çiçəklərdən neçəsi sarı rəngdədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, bu güllərin 9-u sarı, 1-i isə qırmızı rəngdədir. Bizim mövzumuza uyğun rəqəm 9 olduğu üçün 9-un üzərində dayanacaq. Deməli, burada ümumilikdə 10 çiçək var, lakin onların 9-u sarı rəngdədir. Həmçinin gördüyünüz şəkildə müxtəlif, yenə deyirəm, varlıqları saya bilərsiniz. Məsələn, uşaqlar saya bilər ki, neçə ağac var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, 10 ağac var. İndi isə ördəkləri saya bilərik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 ördək var. Siz digər keçdiyimiz rəqəmləri, ədədləri də təkrarlamaq üçün sual verə bilərsiniz ki, bu ördəklərdən neçəsi anadır, neçəsi baladır? O zaman əvvəl keçdikləri ədədləri də təkrarlanmış olacaqlar. Həmçinin sual verə bilərsiniz ki, şəkildə neçə daş var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Gördüyünüz kimi mövzumuza uyğun olaraq 9 daş var. Mütləq şəkil üzrə, təsvir üzrə uşaqlar danışsınlar. Neçə çiçək görürlər, neçə daş var, neçə ördək var, neçə ağaç var. Bu zaman uşaqların dünya görüşü də genişlənir, söz ehtiyatı artır, öz fikirlərini irəli sürmək qabiliyyəti formalaşır. Bu şəkildə uşaqlar inkişaf edə bilərlər. Əziz valideynlər, ola bilər ki, bəzi uşaqlar birdən ona kimi saymaqla çətinlik çəksinlər. Bu zaman bu ardıcıllığı yadda saxlamaları üçün onlara kiçik bir ifadə qurub deyə bilərsiniz. Məsələn, 1, 2, bizimki, 3, 4, qapını ört,
Bəli, yadınızdadırsa biz özümüz uşaq vaxtı bundan çox istifadə edirdik və siz bunu uşaqlara deyərək onları birdən ona kimi arzu şəkildə saymağa kömək edə bilərsiniz. Və ya 1-2 qırmadı, 3-4 vurmadı, 5-6 xurmadı, 7-8 qurmadı, 9-10 durnadı. Bəli, bu şəkildə də uşaqlar ardıcılıqla rəqəmləri birdən ona kimi ədədləri saya bilərlər. Rəqəm və ədəd anlayışını isə növbəti mövzularımızda izah edəcəm. Çünki bəzən uşaqlar rəqəmlə ədədin nə olduğunu qarışdırırlar. İndi bunu onlara izah etməyimiz düşünürəm ki, hələ ki tezdir. 1-2 dərsdən sonra mən rəqəm və ədəd anlayışını uşaqlara geniş şəkildə izah edəcəm. Həmçinin evdə uşaqlara sual verə bilərsiniz ki, ətrafınızda 9 olan, sayı 9 olan, sayı 10 olan nələri görürsünüz? Bu zaman uşaqlar evi gözdən nəzərdən keçirəcəklər və onlar gördüklərini deyəcəklər. Uşaqlar 10 dairəsində artıq barmaqları ilə əllərində 9-u və 10-u ümumiyyətlə bütün rəqəmləri asanlıqla göstərməyi bacarmalıdırlar. Bu məktəbə hazırlıq dövründən öyrədilir. Əgər məktəbə hazırlıqda iştirak etməyibsə, bunlar bütün uşaqların biləcəyi şeylər olduğunu düşünürəm. 9-u barmaqla bu şəkildə göstəririk. Bir əlimizdə 5, digər əlimizdə isə 4 tuturuq və bu 9-u göstərir. Burada 9 kubik var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, yəni yuxarıda 5, aşağıda isə 4 kubik var, birlikdə 9 kubik edir. Domino daşlarında isə 9-un necə olduğunu bilmədilər. Gördüyünüz kimi domino daşları 2 hissəyə bölünüb, burada birinci hissədə 5, digər hissədə isə 4 nöqtə var. Əgər uşaqlar barmaqları ilə düzgün göstərməyi bacarsılar, domino daşları üzərində 9 daha yaxşı əzbərləyəcəklər, həmçinin kubikləri daha yaxşı mənimsəyəcəklər. Toplama zamanı 5-in üzərinə 4-ün gəldiyi zaman 9 etdiyini asanlıqla biləcəklər. Toplama zamanı artıq onlar əllərindən çox istifadə etməyəcəklər və ya istifadə etsələr belə birdən 9-a kimi barmaqlarını axtarıb tapmayacaqlar. Onlar birbaşa olaraq avtomatik şəkildə əllərində 9-u tuta biləcəklər. Əllərində 9-u tuta bilmə, ümumiyyətlə 10 dairəsində rəqəmləri tuta bilmə uşaqlara 20 dairəsində toplama və çıxma zamanında kömək edəcək. Həmçinin görürük ki, burada 9 dairə var. 9-un yazılışını görürsünüz, yumru hissə yuxarıda və aşağıya doğru gətirib onu, necə deyim, vururuq, yuxarıya qaldırırıq və 9-un sözlə yazılışında mütləq uşaqlara oxudun. 10. Onu göstərmək düşünürəm ki, bütün uşaqlar üçün asandır. Onu göstərərkən əlimizin hər iki 5 barmağında açırıq. 10 kubik var. Domino daşında hər iki hissədə 5 nöqtə var və bu 5 nöqtə hər iki tərəfdə varsa, deməli artıq bu domino daşı onu göstərir. 10 nöqtəni sayır uşaqlar. Həmçinin onu sözlə oxumağı bacarırlar. Onu 10. Onu da nəzərinizə çatdırım ki, 10 ədədini yazarkən biz 2 rəqəmdən istifadə edirik. 1 və 0 rəqəmlərindən istifadə etməklə artıq biz onu yazmış oluruq və 10 bizim ilk 2 rəqəmli ədədimizdir. İndi isə 26-cı səhifədəki tapşırıqlara baxaq. Nümunəyə əsasən uyğunluğu müəyyən edin. Biz burada nümunəyə baxacağıq və digər şəkillərdə, təsvirlərdə olan tapşırığı yerinə yetirəcəyik. Gördüyümüz kimi burada 1, 2, 3, 4, 5, 6, 7. 7 quş var. Quşların sayına uyğun domino daşlarını göstəririk və domino daşın üzərində bir hissədə 5, digər hissədə isə 2 nöqtə var. Deməli, bu nəyi göstərir? 7-ni göstərir. Bu zaman yadınızda saxlaya bilərsiniz ki, 5-in üzərinə 2 gəldiyimiz zaman deməli 7 edir. Həmçinin quşların sayına uyğun onu rəqəmlə də, ədədlə də göstəriblər. 7. İndi isə gəlin ulduzları sayaq.
görək uyğunluq düzdürmü? Əgər düz deyilsə, biz bir düzgün şəkildə birləşdirəcəyik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bəli, burada 9 ulduz var. Biz artıq görürük ki, onun qarşısındakı domino daşı düzgündür. Bir tərəfdə 5, digər tərəfdə isə 4 nöqtə varsa, deməli bu 9-u bildirir. Lakin, burada isə 10 ədədi yazılıb. Deməli, bu ulduzlara aid deyil. Ulduzlara aid, yəni ulduzların sayına uyğun olan ədəd aşağıdadır və 9-dur. Biberləri isə özünüz gördüyünüz şəkildə qaydaya uyğun yerinə yetirin. Onu da nəzərinizə çatdırın ki, kitabın üzərində qətiyyən qələmlə işləmək olmaz. Müstəqil işə baxaq, rənglənmiş xanaların sayı hansı ədədlərə uyğundur? Bəli, burada müxtəlif rənglərlə rənglənmiş xanalar var və həmin xanalar hansı ədədə uyğundursa, onu deyəcəyik. Gəlin, biz narıncı xananı sayaq, digərlərini isə özünüz yerinə yetirərsiniz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bəli, biz görürük ki, burada 9 xana narıncı rənglə rənglənib. Deməli, bu rəngə uyğun ədəd 9-dur. Digərlərini isə sayırsınız və uyğun ədədi göstərirsiniz. İkinci tapşırıq. Hər domino daşında neçə xal var? Saylara uyğun ədədləri göstərin. Gəlin, baxaq. Mən birinci domino daşını deyəcəm, digərlərini isə özünüz yerinə yetirəcəksiniz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Gördüyünüz kimi, birinci domino daşımızda 9 nöqtə var. Deməli, birinci domino daşı nəyə uyğundur? Bəli, 9-a uyğundur. Əziz valideynlər, əslində qalsa, hər mövzunu izah etdikcə geniş şəkildə izahlar vermək olar. Məsələn, uşaqlar 9-u domino daşı üzərində sayarkən görürük ki, bir hissədə 6, digər hissədə 3 tutulub, 3 nöqtə qoyulub. Siz bunu tez uşaqların barmaqlarında göstərməyi tapşıra bilərsiniz. Uşaqlar 6-nın üzərinə 3 gəldiyimiz zaman neçə edir? Bu zaman uşaqlar əllərində əvvəlcə 6-nı, daha sonra isə 3-ü açaraq 9 olduğunu deyirlər. Yəni, beləliklə uşaqlar artıq toplama bacarıqlarını da inkişaf etdirmiş olurlar. Məsələ həll etmək asandır, lakin düzgün istiqamətdə gedərsə. İbtidai sinifdə, birinci sinifdə oxuyan uşaqlar daha çox barmaqlarından istifadə etdikləri üçün uşaqlar barmaqla saymağı, toplamağı, çıxmanı, rəqəmləri, ədədləri göstərməyi mütləq şəkildə mükəmməl bilməlidir. Yoxsa bu, onlarda qırılmış bir zəncir kim olacaq? Növbət siniflərdə onlara çətinlik törədəcək. Siz onlarla şifahi şəkildə deyə bilərsiniz ki, məsələn, ağacda 5 quş var idi, ikisi uçdu, neçəsi qaldı, bu zaman onlar əllərində göstərəcəklər 5-i və uçan 2 quşu barmaqla bağlayacaqlar və bu zaman onlar ağacda 3 quş qaldığını biləcəklər. Yəni, sadə şəkildə uşaqlarınızla məşğul olun ki, onlar məsələ öyrənməyə yavaş-yavaş hazırlaşsınlar. Əminəm ki, sinifdə müəllimləri ilə də bunları mütəmadi şəkildə edəcəklər. Lakin valideyn gün ərzində uşaqla evdə məşğul olmadan uşağın irəli getməyi biraz çətinləşir. Üçüncü tapşırıq. Şokoladları rənginə görə ayrı-ayrı qutulara yığdılar. Bəli, görürük ki, burada şokoladlar var və onlar üç müxtəlif rəngdədirlər. Gəlin görək, hər qutuda hansı rənglə şokolad olacaq? Gəlin sayaq. Əvvəlcə gəlin qara şokoladları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Biz görürük ki, qara şokoladların sayı 10-dur. Gəlin görək buradakı qutulardan hansı 10-a uyğundur. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, biz qara şokoladları birinci qutuya yığırıq. Ağ şokoladları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8.
Ağ şokoladlar isə 8 dənədir. Gəlin görək hansı qutuya 8 karandaş, 8 şokolad gedəcək. 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, ağ şokoladlar da 3-cü qutuya gedir. İndi isə boz şokoladları sayaq, qəhvə şokoladları. 1, 2, 3, 4, 5, 6. Yenidən sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Burada isə 9 şokolad var və artıq sonuncu qutumuz qaldığı üçün bilirik ki, 9 şokoladla 2-ci qutuya yerləşəcək. Diqqətinizə görə təşəkkür edirəm. Burada gördüyünüz tapşırıqlara uyğun iş dəftərindəki tapşırıqları da yerinə yetirə bilərsiniz. İş dəftəri ilə işləmək uşaqlarda daha çox tapşırıq işləməyə kömək edir, daha çox anlamağa kömək edir.